olsun. Yaşamaq gözəldir, hər zamanki vaxtında efirdədir. Və çoxdan da görmədiyimiz, çox darıxdığımız həkim, aparıcı həkimimiz bizimlə bərabərdir. Rəli həkim, xoş gördük sizi. Qarşıdan gələn bayramınızı təbrik edirəm. Çox sağ olun, mən də hər birinizi salamlayıram. Həm Kanal S-in işçilərini, həm bizi izləyən tamaşaçıları qarşıdan gələn yeni il münasibəti ilə, həm rəli günü münasibəti ilə təbrik edirəm. Bundan başqa bildiyim qədərilə sabah Kanal S-in 4 yaşı Bəli. Tamam olur. Bu münasibətlə yenə də Kanal S-in işçilərini təbrik edirəm. Uğurlar fəaliyyətlərində və daha uzun bir fəaliyyət arzulayıram. Yəni o gün olsun 10 yaşını, 20 yaşını da daha çox yaşlarını qeyd eləsinlər. Çox sağ ol. Təşəkkür edirəm və mən də tamaşaçılarımız üçün bir daha qeyd edirəm ki, sabah bizim 4 yaşımız tamam olur və 4 ildir ki, böyük bir əzmlə, böyük müvəffəqiyyətlər, nailiyyətlər, uğurlar qazanmışıq. İnşallah Rəli həkimin söylədiyi kimi uğurlarımız daha çox olar və daha çox illərlə fəaliyyət göstərərik və qarşıdan gələn yeni il həmrəyli günü münasibəti ilə sizi səmimi qəlbdən təbrik edirik. Əlbəttə ki, həm bu günlərdə bizi mütləq izləməlisiniz, çünki çox gözəl verilişlər olacaq və sizə təqdim olunacaq. Bugün isə proqramımız məhz yeni il oyuncaqları ilə, yeni il süfrəsi ilə bağlıdır. Həm sağlığınızı biz düşünürük, həm də əyləncənizi düşünürük. Məhz buna görə də həyatımız bölməsində biz bugün oyuncaqlardan, onların təhlükələrindən necə seçmək lazımdır onları? Bax, bundan danışırıq. Həyatımız bölməsinə keçid alaq. Həyatımız bölməsində, həyatımız bölməsində biz bugün yeni il oyuncaqlarından danışırıq. Ümumiyyətlə, oyuncaqlardan. Çünki yeni il gəldikdən sonra uşaqlar oyuncaqları gözləyir və onlar üçün fərqi olmur. Yeni il oyuncağıdır və yaxud da sevdikləri bir o hədiyyəni onlara bağışlayanda dünyalar onların olur. Bəs nələr daha çox bağışlanmalıdır? Bax, bu maraqlıdır və sual doğurur. Ümumiyyətlə, yeni il ərəfəsində nəinki uşaqlar, hamı bir-birinə hədiyə alır, yəni hamı bir-birini təbrik edir. Biz bugün danışacaq bu oyuncaqların zərərli, ümumiyyətlə, hədiyələrin zərərli tərəflərindən, ümumiyyətlə, nələrə fikir vermək lazımdır təbii ki, alarkən. Bildiyimiz qədər bayram qabağı bu artıq satış artmağa başlayır, hamı bir-birinə hədiyə alır və xüsusilə uşaqlar üçün alınan hədiyələr xüsusilə diqqət eləmək lazımdır. Evi bəzəmək üçün, yolkanı bəzəmək üçün və yaxud da elə-belə oyuncaqlar alırıq. Birinci növbədə təbii ki, qeyd eləmək lazımdır uşaqlar üçün alınanda bunların keyfiyyətinə, istehsal olunduğu yerə, hətta tərkibinə, oyuncaqların tərkibinə baxmaq lazımdır. Çünki bilirik ki, daha çox, yəni belə bir vəziyyətdir ki, ucuz oyuncaqlar daha çox üstünlük verilir. Yəni, tez sıradan çıxır, onsuz da prinsipi ilə yanaşıb, yəni daha aşağı qeymətli oyuncaqlar alırlar. Yəni, düşünəndə, eyni markanın adı ilə istehsal olunub, sadəcə olaraq saxtadır. Siz olsa belə düşünürlər ki, ucuzdur və daha çox insanı sevindirə bilər. Elədir ki, var. Ancaq ucuzluğu fikirləşib burada öz sağlamlıqlarını, həmçinin övladlarının sağlamlığında təhlükəyə atmış olurlar. Ümumiyyətlə, oyuncaqları alarkən qeyd elədi firmaya, yəni yaxşı olar ki, tanınmış firmaların məhsulları olsun. Nəyə görə tanınmış firmaların? Çünki çox vaxt bu oyuncaqların, yəni ümumiyyətlə tanınmış firmaların oyuncaqları sertifikatlaşdırılır. Və satış üçün də gələndə ölkəyə, yəni xüsusi müqavilələrlə gəlir, bunlar yoxlamalardan keçir. Yəni sağlıq üçün zərəri varmı, yoxmu, hamısı yoxlanılır və təbii ki, zərərli olan məhsullar satışa buraxılmır. Ancaq bu bildiyimiz kimi, belə deyək, qıraqda bucaqda satılan oyuncaqlar olur ki, bunların heç bir sertifikatı olmur, heç bir yoxlamadan keçmir və belə deyək, necə gəldi artıq burada pərakəndə həm də topdan satış olur və təbii ki, bunların da zərərləri göz qabağındadır. Yəni bu satışları yalnız biz günahı satıcıların üzərinə ata bilmərik. Təbii ki, özümüzdə də günah var. Əgər satıcı bu məmulatı satırsa, onun bir alıcısı var və heç bir şey soruşmadan, sorğu sual etmədən o hədiyəni əldə edir. Nəyə görə ucuzdur və çox gözəl görünüşü var. Ümumiyyətlə, Respublikada aparılan araşdırmalar göstərir ki, 60%-dən çox gətirilən oyuncaqların 60%-dən çoxunun sertifikatı yoxdur. Və təbii ki, alıcılar da heç tələb də eləmirlər. Yəni, əslində biz özümüz o qədər də tələb eləmirik bunları alarkən sertifikatı. Yəni, birinci səhvi burada eləyirik. Və tələb elədikdə də çox vaxt elə sertifikat olmur heç satıcılarda da ki, təqdim eləsinlər. Sertifikat, yəni, mütləqdir, qeyd elədik niyəsində, çünki yoxlamalara görə bu. Ən xırda əşya alırıqsa belə sertifikatı tələb etməli. Məsələn, belə bir oyuncaqdırsa, ilk öncə gülünc gələ bilər, amma əgər bu oyuncağın siz təhlükəsini görmüşsünüzsə, hər hansı bir problem yaranıbsa, bax bu zaman bu gülünc olmayacaq, sizi kədərləndirəcək. Ona görə də sertifikat tələb etmək ilk vacib şərtdir. Daha sonra biz
oyuncakların materialına, yani tərkibinə fikir materialına fikir verməliyik. Çünki ucuz oyuncakların tərkibində çox vaxt orqanizm üçün zərərli olan metallar, o metalların duzları, civə, quruluşun və s. kimi metal duzları olur ki, bunlar xüsusilə uşaqların yetkinlik dövründə orqanizmə zərər vurur. Təbii ki, gələcək həyatında da bu özünü müəyyən dərəcədə biruzə verir. Yəni, əslində oyuncaqdır deyib belə sadə baxmaq olmaz bu məsələyə. Yəni, çünki kiçik yaşlı uşaqlar oyuncağı hətta əllərinə vurur, ağızlarına vurur. Yəni, qəbul edirlər bunları. Yəni, sadəcə oynamaqla burada iş bitmir. Və təbii ki, materialına fikir vermək lazım. Möhkəm dayanıqlı materiallar olmalıdır. Tez qırılan materialların olması məsləhətdir. Xırda, kiçik yaşlı uşaqlar üçün xüsusilə xırda parçalardan ibarət oyuncaqların olmağı məsləhətdir. Çünki bunlar uda bilərlər təbii ki. Və yaxud qırılan materiallar, hansı ki, məsələn, olur şüşə oyuncaqlar, məsələn, yolkanın üzərinə qoyan və yaxud. Yəni, qırıb əllərini kəsə bilərlər, ümumiyyətlə, yəni, zərər vura bilərlər özlərinə. Çalışmaq lazımdır ki, yəni, uşaq olan evlərdə xüsusilə belə şeylərə yəni, diqqət eləmək ki, onları qorumaq üçün. Bundan başqa, rəngli oyuncaqlar təbii ki, çoxdur və rəngini yaxşı olar ki, çıxmayan, yəni, elə deyək ki, var burada, yəni, zər çıxır. Belə rəngidir, çox gözəl görünüşə malikdir. Üzərində müxtəlif çiçək rəsimləri var, yarpaq rəsimləri var və üzərində çox yüngüldür amma mən onu qeyd edeyim və üzərində zər var. Hansı ki, çox qəşəng parıltı verir və şam ağacının üzərində də çox inanılmaz bir görüntü yaradır. Amma buna baxmayaraq, əlimizə əgər üzərində sürtən zaman, əlimizə zər çıxır, tökülür. Yəni, hər hansı bir zər olmasa belə rəng ola bilər bu, rəng çıxsa. Deməli, bu əşyanı almaqdan imtina eləmək lazımdır. Və biz söylədik ki, şüşəni də almaq lazım deyil, amma belə baxanda, variantlar tədqiq olunanda ən yaxşı şüşə olur. Yox, şüşə təbii ki, keyfiyyətinə görə yaxşıdır, şüşənin zərərli cəhəti. Təhlükəsinə görə uşaqlar məsələn. Bəli, sınma, yəni kəsmək təhlükəsinə görə, yəni onun keyfiyyətsizliyinə görə yox. Qeyd edilir, nəinki bu cür oyuncaqlardır, ümumiyyətlə, hər hansı bir oyuncaqda fikir vermək lazımdır ki, onların rəngi çıxmayan olsun. Yəni, rəngi çıxırsa, bu elə özü onu almaqdan imtina eləmək üçün bir səbəbdir. Bundan başqa nəyə fikir vermək lazımdır? Bəzən olur, oyuncaqlardan pis qoxu gəlir. Yəni, xüsusi bir spesifik, bəli, pis qoxuları olur. Əgər yenə belə bir qoxu varsa, yenə də almaqdan imtina eləmək lazımdır. Bu da onun tərkibinə qatılan kimyəvi maddələrin təbii ki, təsirindəndir. Bu kimyəvi maddələrdir, əlbəttə ki, bu pis qoxu xüsusən üz üçün alınan maskalar olur. Maskalarda, yəni plastmas materialda belə deyə olan. Yəni, üzlə təmasda olur, nəfəs alırıq, yəni bir başa təhlükədə həyatımız. Təbii ki, yəni bu materialda olan oyuncaqlarda diqqət eləmək lazımdır. Yəni, rənginə, görünüşlə yox, həmçinin iyinə də yaxşı olar diqqət eləmək. Bizim bir surətimiz var. Bəlkə surətimizi izləyə daha sonra davam edək. Mən qeyd edəyim ki, surətimizdə yeni illə bağlı müsahibələr var. Hansı ki, Almaz Qasımova bu müsahibəni hazırlayıb, bu surəti hazırlayıb. Əminəm ki, hər birinin üçün maraqlı olan faktlar olacaq. Belə ki, şəhər əhalisi, şəhər sakinləri, mən qeyd edəyim ki, bu şəhər sakinləri müxtəlif fikirlər söyləyiblər. Daha çox hansı hədiyələri üstünlük verirlər, hansı hədiyələri alırlar. Bax, bu şəkildə olan müsahibələrdir. Surətimizi izləyə daha sonra davam edək. Yeninin gəlməsində artıq az bir zaman qalıb. Buna baxmayaraq, şəhər əhli hələ də şam ağaçlarının yeni aksesuarları seçməkdə davam edirlər. Bəs görürsən, şəhər əhli bu aksesuarları seçərkən nəyə daha çox diqqət edirlər və yaxud seçərkən onun ziyanına, xeyrinə baxırlarmı? Bunu şəhər əhlinin özündən soruşacaq. Salam. Salam. Bayramınız mübarək. Çox sağ olun, sizdən bir yerdə. Yenilə necə hazırlaşırsınız? Yenilə çox gözəl, əla. Baxın, artıq hər kəs yeni oyuncaqları seçir, şam ağacları seçir. Siz seçərkən onun necə olmağına diqqət edirsiniz? Əlbəttə ki, edirik. Onu seçəndə uşaqlara hədiyələri baxırıq, ilinə baxırıq, suroku keçməsin. Oyuncaqlar məsəl üçün var indi bəzi şeylə alıq. Yaxşı şeylər olsun, hər hətta seçirik. Yeni ilə necə hazırlaşırsınız? Valla, evdə yolkalar qoyuruq, pahtadanda alırıq, fişəklə alırıq, belə də. Bax, yeni il oyuncaqları, yeni il aksesuarları alarkən özünüz alırsınız, yoxsa valideynlərinizi alırsınız?
Özümüz də alıq, valideynlərimiz də alıq. Daha çox nəyə üstünlük verirsə alarkən? Bilirik ki, onun vaxtı ötmüşləri olur. Daha çox oyuncaqlar alarkən, yeni aksesuarlar alarkən nəyə diqqət edirsiniz? Valla, olmaq üçün məsələn, baxılıq. Daha ev, yəni onun soyuquna baxılıq ki, üstündə daha neçənci ilə kimi soyuqu var. Yəni, elə almıq baxıb elə. Yəni, baxıb almaq lazımdır. Bayramınız mübarək. Salam, sizlə, Bahim. Necə hazırlaşırsınız yenilə? Yenilə baxdı, belə də, nə bilim. Görür ki, nəvənizdən çıxmışsınız gəzintiyə. Bəli, çıxmışam nəvəmi gəzdirməyə. Baxın, bir sual vermək istəyirəm. Yeni ildə aksesuarlar seçirlər, yeni aksesuarlar seçirlər. Yeni aksesuarları seçərkən daha çox nəyə üstünlük verirsiniz? Baxırıq da, keyfiyyətdə olsun, vaxt ötmüş mallar olmasın. Keyfiyyətli malları seçirik, bəli. Bayramın mübarək. Dinən, sağ olun. Sağ olun. Dinən də sağ ol, dinən. Salam, bayramınız mübarək. Salam, bayramınız mübarək. Xeyri gəlsin iliniz, uğurlu olsun. Bütün xalqımızın bayramı mübarək olsun. Yenilə necə hazırlaşırsınız? Belə də, adi. Görürük ki, nəvələrinizə çıxmışsınız, gəzin. Yox, məktəbdən gətirirəm nəvələrimi. Bir şey soruşmaq istəyirəm. Yeni aksesuarları seçərkən, məsələn, yeni atributları daha çox nəyə üstünlük verirsiniz? Yaxşı işlərə, sevinməyə, uşaqlarımız ki, sevinsin, şənliklərdə olsun. Bizə zərərinə, xeyrinə buna baxırsınız? Bəli. Bu il almamışıq, bizdə çoxdan qalanlardır. Demək olar ki, biz Rusiyada yaşayanda gətdiklərimizdir. Düşünmürsünüz ki, onların vaxtı keçib, ziyan ola bilər? Yox, məhəllədə gəlişi yox. Çünki oradan gələnlər də hamısı çox gözəldir. Buradakilər bilirəm, hamısı zərərlidir. Yenilə necə hazırlaşırsınız? Yaxşı. Bax, yeni atributları, yeni yolkaları, yeni aksesuarları seçərkən nəvələrinizə daha çox nə üstünlük verirsiniz? Nəm, hər şey alırıq da, oyuncaqları, nə bilim, şirniyyat, nə bilim. Baxırsınız keyfiyyətinə? Baxırıq, yaxşı da. Məsələn, seçərkən nəyə çox üstünlük verirsiniz? Nətəri? Zəhərli olmasın. Baxırıq da, üstünə baxırıq ki, təz olsun da. Yenilə necə hazırlaşırsınız? Yeni ilə elə əlimizdə gördüyümüz hədiyələrlə, yəqin ki, indi mən səhər-səhər yəqin ki, çıxmışam müəyyən hədiyələr alım. Mən bir şey deyim, elə hədiyə almağa gedirsiniz. Mən soruşmaq istəyirəm, amma yeni il aksesuarları seçərkən daha çox nəyə üstünlük verirsiniz? Məsələn, yəqin nəvələriniz var, nəvələrinizə seçirsiniz? Əlbəttə ki, qohum qardaşda olan bəzi uşaqları da sevindirmək. Qonşuda olan yaxın gənclərimiz, yəni mənə yaxın olanları sevindirmək üçün yeni il aksesuarı, məsələn, Şaxta baba oxuyur, uşaqlar sevinirlər. Baxırsınız onun keyfiyyətinə? Əlbəttə ki, indi keyfiyyət deyəndə içində o yiyən, yiyinti şeyləri olan hədiyələri deyə bilmərəm ki, açıb baxıram. Amma elə baxanda görürəm, çünki özüm ən tərşinəsəm başım çıxır, yəni bilirəm. O oyuncaqların ziyanını, necə olmağını bilirsiniz? Əlbəttə, bizdən qabağa bizim dövlətimizdə var ki, onları yoxlayırlar, icazi ilə gətirirlər. Mən özümə də xoş gələni alıram. Yəni, baxıram ki, hansı istehsaldır, nədir, belə. Yolka, oyuncaqlar, siz hər şeyən daha çox nəyə üstünlük verirsiniz? Oyuncaqlar deyirsiniz? Bəli, bəli. Biz də yolka qurmuşuq evimizdə. Bərbətək yağış malı şeyləri almışıq. Onları alarkən diqqət eləyirsiniz? Yox. Yəni, baxmırsınız ki, zəhərli ola bilər, ziyanlı ola bilər? Yox, indi bilmirik ki, o zəhərli olar onun. Yəni, keyfiyyətsiz ola bilər, belə deyək. Baxmırsınız olaraq? Baxmamışıq, yox. Əslində, bilirsiniz necə, keçən ildən aldığım deyək. Vaxtı keçib, bilmirsiniz ki, o uşaqlara ziyanlı ola bilər? Yox, nə ziyanlı ola bilər ki? Heç bir yanı olmaz. Onda bizim efirimizi izləsəz, biz orada necə seçim etmək lazım olduğunu göstərəcəyik. Yaxşı olun. Bayramımız bir daha mübarək. Sizinlə də, çox sağ olun. Salam, bayramımız mübarək. Salam, bayramımız mübarək. Necə belə illərə, yeni ilə necə hazırlaşırsınız? Yeni ilə necə bütün Respublika hazırlaşır, hər halda evlər də bazıca bir dövlət kimi şeydir. Biz də evdə elə hazırlaşırıq. Sizi çox sağ olun, sizə bu təzəlidə uğurlar arzulayırım. Ümumilikdə bütün Respublika əhalisinə yaxşı güzaran, yaxşı yaşayış, uğurlar arzulayıram. O günlər olsun, ölkəmiz müharibə şəraitindən qutarsın. Bir şey soruşmaq istəyirəm. Yəqin nəvələriniz var və yeni aksesuarları alırsınız. Var. Alarkən daha çox nə üstünlük verirsiniz? Uşaq var, nə istəsə ona. Baxmırsınız ki, bunun ziyanı ola bilər, yəni zəhərli tərəfləri ola bilər. Ziyanlı o şeyləri almırıq, amma uşaqlara sərbəstlik vermək lazımdır. Uşaqlar uşaqlığından sərbəst böyüməyi bacarmalıdırlar. Məsələn, alanda baxırsınız keyfiyyətinə, vaxtına, müddətinə? Keyfinə də baxırıq, müddətinə də baxırıq. İndi şükür Allah, bizim bu saat
yetişen nesil hamısı savadlıdır. Savadsız nesil demek olarak ki uşağı özleri yok. Seçebilirler. Özleri seçebilirler. Ayık uşaqlarımız var. Azerbaycan tele şirketlerin arasında Kanalis az bir müddətdə özünə elə bir reyting düzəldib ki, qazanıb ki, bütün şirketlerin, bütün kanalların hamısından seçilir. Birinci növbədə sizin rəhbərliyə təşəkkür, şəkil, şəkillər adından. İkinci növbədə aparıcıların qabiliyyəti o səviyyədədir ki, daha heç olan haqqında demək olar ki, tərifləməkdən qurtarmaq olmaz. Hamısına Allah can sağlığı versin, hamısına istədikləri kimi yaşayış qismət eləsin. Bizim Şəkir kanalından, S kanalına şikayetimiz yoxdur. O kadar biz ondan razı yoxuz. Respublikada Şəkini elə təmsil edirlər, elə deyək ki, aparıcıların qabiliyyəti o səviyyədədir ki, özü siz oranın işçisi olundu, siz onu hiss eləmirsiniz beyim. Hiss bizə şəhər əhlinin fikirləri daha önəmlidir. Şəhər əhlində fikri mən necə deyirəm elə. S kanalı hamısını geri də qoyur. Reklamları izlədik, Yaşamaq Gözəldir proqramı davam edir və auditoriyada qonaqlarımız əyləşiblər. Hər birinizi salamlayıram. Musiqi Kollecindən auditoriyamız gəlib və qeyd edeyim ki, hazırda onlar da bizim müsahibələrdə iştirak edəcəklər. Hədiyə seçərkən nəyə diqqət yetirirlər? Hədiyə almışam, əsasən keyfiyyətinə fikir verirəm. Hədiyələr. Kim üçün hədiyə almışsınız? Böyük bir şəxsə yoxsa kiçik uşaq? Kiçik uşağa. Nəyə diqqət yetirirsiniz daha çox? Əsasən keyfiyyətinə. Keyfiyyət deyəndə nəyi nəzərdə tutursunuz? Nəyi nəzərdə tutursunuz? Materialı yoxsa yani materialı da üstündə məsələn oxuyursunuz. Məsələn görünüş etibarilə siz görürsünüz gözəl bir hədiyyədir və uşaq bu hədiyyəni bəyənər. Onu yəqin ki alırsınız və soruşmursunuz ki onun sertifikatı var yoxsa yox. Ha, əsasən bəzəyinə də fikir verirəm. Aha. Bəs nə vaxtsa olubmu ki sertifikatını soruşmursunuz? Yox, olmayıb. Daha sonra nə soruşa bilərik? Nəyə diqqət yetirirdik? Rənginin çıxması var. Hı-hı. Buna diqqət yetirmisiniz? Ki, məsələn, rəngi çıxır və yaxud yox, rəngi çıxmır heç birini. Xanım çox ayrılanda. Keyfiyyətli hədiyələr alır. Aha. Bəs evdə şam ağacını bəzənmək üçün bax belə oyuncaqlar almışsınız? Bəli. Onda nəyə diqqət yetirmisiniz? Onda qəşəngli gözəlliyinə. Başqa? Evdə kiçik uşaq var sizlə bərabər? Xeyr. Yoxdur. Aha. Digər tamaşaçımız kim istəyir danışmaq? Hədiyə seçimində nələrə diqqət yetirir? Aha, heç kim danışmaq istəmir, canınız sağ olsun. Mən qeyd edeyim ki, müsahibələri biz izlədik. Müsahibələrdə bir çox yaşlı qadınlar vardı, yaşlı sakinlər vardı ki, onlar söylədilər ki, xüsusən marketlərdə hazır hədiyələr olur. Hansı ki, tərkibdə qidalar olur və bu zaman nələrə diqqət yetirmək lazımdır? İstəyərdim, siz danışasınız bu haqda. Bəli, elədir. Xüsusən yenə də kiçik yaşlı uşaqlar üçün hazır şirniyyat məmulatlar, yəni şokoladlar, konfetlər, bunlar qablaşdırılmış şəkildə yeni il üçün hədiyə formasında satılır. Və təbii ki, bunları alarkən birinci növbədə fikir vermək lazımdır. Onun əvvəldə istehsal tarixinə, yəni tarixi bəzən olur keçmiş, məhsullar yenidə satışa buraxılır. Bu da bəzən olur, yəni son zamanlar tez-tez rastlaşırıq qida məhsullarına zəhərlənmələrlə. Və yenə də bu vaxtı keçmiş malların yəni qəbulu uşaqlar tərəfindən zəhərlənmələr birinci növbədə səbəb ola bilər. Və bundan başqa yenə də istehsal edən şirkətə fikir vermək lazımdır. Onun hətta yəni qida məhsullarının özündə sertifikatı varmı, yoxmu, yəni belə şeylərlə əlbəttə ki maraqlanmaq lazımdır. Çünki yenə də uşaqların sağlamlığı burada əsas mövzudur. Yəni uşaqların sağlamlığını nəzərə almaq lazımdır. Yəni bu zamanda sertifikat tələb etmək lazımdır. Təbii ki, ən azından yəni sertifikat tələb etmək lazımdır və ən azından bu özümüz yəni görə biləcəyimiz bir şeydir. İstehsal tarixinə fikir vermək lazımdır. Bəzən hətta yəni buna fikir vermirlər heç. Yəni uşaq bunu istəyir deyib, yəni alırlar, heç nəyə də fikir vermirlər. Bu daha çətindir. Yəni bizim işimizi daha çox çətinləşdirir bu hədiyyələr. Çünki onun tərkibində heç olmasa 5-6 ədəd fərqli ərzaq var. Fərqli şirniyyat var və hər birində saxlama tarixi üzərində yazılmalıdır və biz o paketi açmağa heç kim bizə icazə vermir. Bəli, ümumiyyətlə çalışmaq lazımdır. Bu cür əgər paket açmağa icazə yoxdursa, onun mütləq sertifikatı olmalıdır. Yəni, təsdiqləməlidir ki, həmin sənəd ki, bunun içərisində olan məhsullar hamısı təzədir, heç bir ziyanı yoxdur, yəni uşaq heç bir ziyan verə bilməz, yəni əgər onu açmağa icazə vermirlərsə. Yəni, belə deyək, məsuliyyəti öz üzərinə götürən bir sənəd olmalıdır mütləq.
Bu qida məhsulları barədə və biz hədiyələrdən qeyd elədik rəngindən, o parçalarından və yaxud da zərər verilməsindən. Bundan başqa yeni il qabağı bilirik, bütün uşaqların çox sevdiyi hədiyələr, o pirotexniki məmulatlar deyirik biz olaraq, fişənglərdir, partadanlar deyirlər, səs göy salanlar var. Bəli, elədir ki, var. Müsahibələrin birində söylədik ki, uşaqlar uşaq almışam, bəli. Baxmayaraq ki, qadağan olunub. Ümumiyyətlə, bu cür məmulatları çalışmaq lazımdır ki, yəni xüsusilə kiçik yaşlı uşaqlar ümumiyyətlə satılmasın və onların əlinin çatacağı bir yerdə ümumiyyətlə istifadə olmasın. Bunların özünün zərərləri açıq-aşkar, yəni məlumdur hamıya ki, adı üstündə belə deyək, partadandır, yəni onlara səhətləri üçün zərərli məmulatlardır. Özlərinə ziyan getirməsələr belə kənarda olan insanlar üçün, cəmiyyət üçün çox ziyanlıdır, səs küyünə görə, təhlükəsinə görə. Ona görə də çalışın ki, satıcılara biz üzümüzü tutub xayiş edirik ki, bax, belə məmulatları satılmasının, onun qarşısında durun belə insanların da və valideynlərin də üzərinə böyük bir yük düşür ki, çalışın uşaqlarınızın belə partlayıcılar almasından çəkindirin və əllərində varsa belə alın kənara qoyun və elə bir şəkildə izah edin ki, bir daha onu almasınlar, əldə etməsinlər. Yəni, təhlükəsini əlbəttə ki, başa salmaq lazımdır. Yəni, sadəcə olaraq olmazla əlbəttə ki, iş bitmir. Yəni, böyüklər istifadə edəcəksə belə, məsələn, yeni il axşamlarında istifadə edirlər, ateş və şanlı üçün şəhər üçün, kənar bir yerə qoyulsun ki, uşaqların əli həmin yerə çatmasın. Bəli, yəni, uşaqların özünə vermək yox, böyüklər də yanda olmaqla, əlbəttə, fişənglər də müvəqqəti bir şeydir, yeni il münasibəti ilə istifadə edə bilərlər, ancaq uşaqların istifadəsi məsləhət deyil. Məncə, bu qədər kifayətdir. Bir daha yekun olaraq söyləyək, nələrə diqqət yetirməlidirlər hədiyə seçimi zamanı? Hər hansı, yəni istər qida məhsulu olsun, istər oyuncaqlar olsun, hər hansı bir hədiyə alanda fikir vermək lazımdır onun sertifikatlaşdırılmamasına. Yəni, qeyd elədik nəyə görə sertifikatlaşdırılma onu göstərir ki, bu yoxlanmadan keçib və sağlıq üçün heç bir zərər yoxdur təsdiq olunub. Və fikir vermək lazımdır əlbəttə ki, istehsal tarixinə ki, yəni tarixi ötmüş məhsulları mümkün qədər ümumiyyətlə istifadə etmək lazım deyil. Fikir vermək lazımdır yenə də materialına, tərkibinə fikir vermək, rənginin çıxıb-çıxmaması və yaxud üzərində hər hansı bir xırda hissəciklər varsa, bunlar kiçik yaşlı uşaqlar üçün məsləhət deyil. Bu qədər yəni. Əsas müddəaları belə deyək, əsas nələrə fikir vermək lazımdır, hər halda bunları hamıya aydın. Əsas olur ki, bu şərtlərə diqqət yetirəsiniz və bu şərtlərə əgər diqqət yetirilərsə, biz deyə bilmərik ki, hər birini birlikdə, hamısını bir yerdə bu problemləri həll edə bilərik, buna qadir deyilik, amma yavaş-yavaş ola bilər ki, bax, belə pis vərdişləri tərk edə bilək. Əslində, məncə bu qədər kifayətdir bu bölmədə danışmaq, çünki qeyd edeyim ki, bugün biz bayram proqramı hazırlamışıq sizə, belə ki, yaxşı yay bölməsində bugün plov hazırlanacaq, çox dadlı bir plov olacaq. Ona görə də vaxt itirmədən yaxşı yay bölməsinə keçid alırıq. Artıq yaxşı yay bölməsində, mən qeyd elədim ki, mətbəxim daha çox mətbəxə yer verəcək, çünki mətbəxdə bugün plov hazırlanacaq. Biz isə burada toyuq ətinin faydasından danışacaq. Ümumiyyətlə, toyuq əti, belə deyək, ağ ət, qırmızı ət deyə ətləri bölürük. Toyuq əti, təbii ki, bildiyimiz kimi ağ ətdir və ümumiyyətlə, ağ ətin xeyirləri, hətta deyərdim, qırmızı ətin bəlkə xeyirlərindən də daha çoxdur. Toyuq ətinə xüsusilə danışaq. Toyuq ətinin tərkibi həm minerallarla, vitaminlərlə, amin turşularla, zülallarla zəngindir. Və hansı, ümumiyyətlə, nəyə görə toyuq ətinə üstünlük vermək lazımdır, bunları qeyd eləmək istəyirəm. Vitaminlərdən B qrup vitaminlər, xüsusilə B2, B6, B12 qrup vitaminlər toyuq ətinin tərkibində kifayət qədərdir və həmin bu vitaminlərə görə təbii ki, uşaqlara da həm B12 olduğuna görə hamilə qadınlara istifadə kifayət qədər, yəni toyuq ətinin yeyilməsi məsləhət görülür. Bundan başqa toyuq ətinin tərkibində fosfor, kalium kimi minerallar vardır ki, bunlar uşaqların ümumiyyətlə inkişafında, həmçinin beynin inkişafında xüsusilə yer alır. Tərkibində olan zülallar, amin turşular, həmçinin qırmızı ətin tərkibində olan zülallardan daha çox ağ ətin tərkibində zülallar daha
tez mənim sənilir. Və qeyd eləmək istəyirəm ki, qırmızı ətin lifləri daha uzundur. Ancaq toyuq ətində olan liflər daha qısa olduğu üçün həm çeynənildikdə daha asan çeynənilir, həm də həzmə bəli, daha asan gedir. Və elə bu xüsusiyyətinə görə də toyuq əti məsləhət görülür. Hətta kiçik yaşlı uşaqların da qida rasionuna əlavə etmək, yəni kiçik yaşlarından əlavə etmək məsləhət görülür. Həm bulyonu, həm təbii ki, əti kiçik hissəciklərlə belə vermək olar. Yəni, çeynənilməsi, həzmi asan da olduğuna görə. Və başqa, deməli... Mən istəyərdim, başqa söhbətimizi yarımçıq saxlayaq. Çünki plovun hazırlanması biraz gec başa gəldiyinə görə istəyirəm ki, elə hazırda mətbəx bölməsinə keçək və plovun hazırlanmasına başlayaq. Qeyd edeyim ki, sabah bizim 4 yaşımız tamam olur. Biz proqramı başlayan zamanda söyləmişdik. Məhz bununla bağlı olaraq, həm də yeni il, həm rəliyə günü gəlir qarşıdan. Buna görə də biz bugün çalışdıq ki, bayram proqramı hazırlayaq, sizə təqdim eləyə. Məhz buna görə də bugün mətbəxdə plov hazırlayırıq. Eşidirsən bizi? Salam Zümrüt, hər vaxtın xeyir olsun. Eşidirəm əlbəttə ki sizi. Burada çox dadlı bir plov hazırlayırıq. Təbii ki, bayramlarda bizim ən çox hazırlanan yeməklərimizdən biri olan plovu hazırlayırıq. Çırtmalı plov hazırlayırıq biz burada. Qeyd edeyim ki, plovun hazırlanması üçün bizə nələr lazımdır? Ondan əvvəl istəyirəm ki, həkimimizi də salamlayın. Salam, mən də qonağımı salamlayıram. Zümrüt, indi hal-hazırda biz artıq başlayırıq hazırlamağa plovumuzu. Bizim burada düyümüz var, bundan əlavə yumurtamız var, qatığımız var, hil, yağ və toyuqdan istifadə edəcəyik, bir də zəfərandan istifadə edəcəyik. Təbii ki, bizim qonağımız da var, plovumuzu mən özüm hazırlamayacağım. Bizim Muxtar Məmmədova Ovçular Restoranında fəaliyyət göstərir özü də və biz onunla bərabər plov hazırlayacaq, çox dadlı bir plov hazırlayacaq və istəyirəm ki, Muxtar xala başlayaq artıq, plovumuzu hazırlayaq. İlkin olaraq biz plovumuzun hazırlanmağı üçün toyuğumuzu doğramalıyıq. Doğramalıyıq ki, toyuğumuzu doğrayır, pişirir, dağına plovu pişirir inşallah. Və mən tamaşaçılarımıza xatırladım ki, digər ət məhsullarına baxmayaraq toyuqdur, balıqdır, daha faydalıdır. Nəinki mal ətidir, qoyun ətidir, onlardan istifadə edəmələr. Artıq biz toyuğumuzu doğramağa başladı. Müsər xalanı doğruyor. Qeyd edim ki, qarşıdan yeni il gəlir. Təbii ki, həmrəlik günümüz gəlir. Süfrələrimizin bəzəyi olan, yeməklərimizdən biri olan aşı hər bir evdə hazırlayacaqlar. Biz də Yaşamaq Gözəllərin kollektivi olaraq deyim, məsləhət görərik ki, belə toyuqdan istifadə eləsinlər, digər ət məhsullarından istifadə eləsinlər nəinki. Çünki bu daha faydalıdır ki. Artıq toyuğumuzu doğruyuruq. Xala, siz ən çox toyuqdan istifadə edirsiniz, yoxsa ətdən istifadə edirsiniz? Ətdən də istifadə elənir, toyuqdan da istifadə elənir. Həmsinin özü. Təbii ki, dadı var da, həmsinin özünün dadı var. Əlbəttə ki. Toyuğun öz dadı ləzzəti var, ətin öz dadı ləzzəti var. Artıq biz toyuğumuzu demək olar ki, doğrayıb yekunlaşdırdıq. Doğradıq, bəli. Toyuğumuzu doğradıq. Siz Muxtar xala qeyd edin ki, nələr eləməliyik bundan əlavə biz? Bax, bu toyuğu pişirib, qazana salıb, pişirib. Sonra suyunun dadını alandan sonra bunu qəşək qızardıq. Qızardandan sonra qayğanaq deyirik biz yumurta ilə qayğanaq. Onu da pişirib, onun içinə töküb. Zəfəranı, sarı kökünü bunun için hazırlayandan sonra daha elə böyük ki, yumurtasını da onun içinə tökürsən, hamısını o çığırtmanın içinə töküb, sonra plovu pişirirsən. Plovu pişirəndən sonra bunu daşına da qoya bilərsən, böyrünə də qoya bilərsən, suyundan da istifadə edə bilərsən. Yağını töküb, dalına da suyunu vurursan. Əssalam. Muxtar xala, burada bizim düyümüz də var. Biz aşın plovunu hazırlamaq üçün nə eləməliyik? Bir qazan isti su qoymalı. Bir qazan qəşə su qoyursan, onun için duzunu da tökürsən. Düyüsün də hazır da orada. Düyüsü pişəndən sonra qazmaq qarırsın. Qazmaqına nə lazımdır? Qatıq.
yumurta, zəfəran. Siz mən su getirin ona kimi. Ay sağ ol. Qeyd eləyin. Yumurta lazımdır, zəfəran lazımdır, hil lazımdır, yağ lazımdır. Qazmağını hazırlayandan sonra, sonra o da süzdüyün plovu qazanın içine tökürsən. Vamxodda ağzına dəsmal qapağını qoyub, vamxodda onu tez-tez çörürsən, qazanı belə-belə çörürsən ki, qazmağın hər tərəfi qızarmış olsun. Xatırladım ki, artıq biz qoymuşuq bişməyə və indi suyumuz qaynadıqdan sonra düyümüzü də içərisinə əlavə edəyəsik və mən istəyirəm ki, zümrüt də keçək. Zümrüt, artıq siz toyuğun faydasından qeyd edəyəsiniz, toyuğun faydasından danışasınız. Bu arada mən bütün tamaşaçılarımızın da qarşıdan gələn yenini təbrik edirəm, eyni ilə də həmrəlik gününü təbrik edirəm. Təşəkkürlər Ülviyə. Mən qeyd edim ki, siz işinizə davam edin. Çünki yəqin ki, çox vaxt alacaq. Muxtar xalanı da bir daha salamlayıram və hər kəsi təbrik edirəm. Mən də sənin təbriklərinə qoşulurum. Biz söhbətimizi davam edək. Toyuq ətinin faydasından danışırıq. Bugün necə seçilməlidir? Bundan danışırıq. Toyuq ətinin, biz qeyd elədik tərkibində vitaminlər, amin turşulardan, toyuq ətinin yağlılığından danışmaq istəyirəm mən. Məsələn, deyək ki, daha az kalorili qidalar qəbul eləmək istəyənlər və həmçində buna məcbur olanlar, məsələn, şəkərli diabet xəstəliyi olan şəxslər, yəni bilir ki, daha az kalorili qidalar qəbul eləməlidirlər. Bu şəxslərdə yenə də toyuq əti daha çox məsləhət görülür. Ancaq necə? Yəni, toyuğun ümumiyyətlə yağı daha çox dərisində toplanır, belə deyək, piy dərisində toplanır. Ona görə də bunu ayırmaq asan olduğu üçün dərisini ətindən bu şəxslərə məsləhət görülür ki, toyuq qida, tərkibində toyuq olan qidalardan qəbul etsinlər. Təbii ki, dərisini çıxmaq şərti ilə. Çünki qırmızı ətdə yağ toplanır liflərin arasında. Yəni, bunu əlbəttə ki, ayırmaq mümkün deyil və dadı da hətta olmur, yəni o yağı liflərin arasında toplamayanda. Ona görə bu şəxslərə məsləhət də əsas toyuq ətindən qəbul eləmək. Ümumiyyətlə, toyuq ətində nisbətdə götürəndə yağı daha çox boyun hissədə toplanır və ən az yağ toplanan hissə isə döş ətidir. Yəni, ona görə də ümumiyyətlə həm arıqlamaq yenə də istəyənlərə, yəni artıq çəkidən əziyyət çəkənlər olsun, istər bu diabet xəstəliyindən əziyyət çəkənlər, bu şəxslər döş ətindən daha çox istifadə eləsələr daha məsləhətlidir. Döş ət amma yiyən zaman, yəni kaloriliyinə görə, yəni az olduğuna görə kalorili. Salatlarda daha çox istifadə edirik, amma çox yiyəndə elə boğur adam, yanında adam istəyir ki, nəsə duru bir şey. Əlbəttə, yəni salat hazırlayarkən, ümumiyyətlə salat hazırlayarkən, yəni tək toyuq əti yanına məsələn başqa şeylər də əlavə edirik, tərəvəzlər ola bilər bu. Yəni tək yemək olmur. Məsələn, zeytun yağı olsun və yaxud mayonez əlavə, mayonez təbii ki, kalorisi çoxdur bu kalori, az kalori qəbul eləmək istəyənlərə məsləhət deyil, onlar yaxşı olar bitki yağı əlavə eləsinlər ki, qəbulu da həm daha asan olsun, həm də dadı da əlbəttə ki, salatın daha yaxşı olsun. Və qeyd eləmək istəyirdim mən toyuq ətini, biz qeyd elədik ki, yəni yağlılığına görə vitaminlərinə də danışdıq toyuq ətinin başqa. Seçilməsini də söylədik. Aha, seçilməsini də söylədik. Əlbəttə ki, ev toyuqları deyək ki, kənd toyuqları deyək. Kənd toyuqları. Bunlar ümumiyyətlə daha çox vaxt yağlı olur. Ümumiyyətlə, ancaq dadına görə yaxşı olar ki, əgər xoruzdursa bu, onu çox vaxt belə deyirlər ki, yəni o banlayana qədər olan müddətdə daha dadlı olur. Toyuq əti isə, yəni yumurtlayana qədər, yəni daha deyək ki, təzə vaxtlarında deyirlər ki, yəni daha dadlı olur. Yəni bunu mən bilmirəm, belə deyirlər. Sağlamlığa görə hansı daha xeyirlidir? Məsələn, marketdə. Əlbəttə ki, daha ha, sağlamlığa görə əlbəttə ki, ev şəraitində, yəni bəslənən toyuqlar daha xeyirlidir. Çünki bəs o necə hazırlaya bilsə daha yaxşı olar. Biz biraz sonra düzgün qida qidalamanı danışacaq, mən qeyd edeyim ki, çünki yeni süfrələri hazırlanan zaman müxtəlif cür naz-nemətlər olur və biz çalışırıq ki, hamısından bir yerdə yeyək, bu da daha sonra fəsadlara gətirib çıxarır. Düzgün qidalama, bax, bayram günlərində necə olmalıdır, bu haqda danışacaq sağlam olaq bölməsində aparıcı həkimimiz olan Leyla Əmrahova ilə bərabər. Amma mən hazırda istəyərdim ki, necə daha yaxşı olur, yəni söylürlər ki, kənd toyuğu qızardan da dadlı olmur. Sadəcə qaynatmaq daha yaxşı olar, onun bulyonunu içmək yaxşı olur. Ümumiyyətlə, toyuq ətinin suda bişirib, yəni bulyonunu qəbul eləmək məsləhətlidir. Həm yetkin şəxslərə, həm uşaqlara. O da onun tərkibində olan zülalların istər bu bulyona keçməsinə görədir ki, yəni xeyirlidir. Həmçinin soyuq dəyməsi olan şəxslərə də məsləhət görürlər ki, toyuq ətindən bu bulyonundan istifadə eləsinlər. Biz qeyd elədik ki, kənd toyuqları, bir də bu
necə deyirlər? Marketdən aldığımız, toyuqlar. Bəli. Bu toyuqların ümumiyyətlə yetişdirilməsində daha çox belə qidalarına, yəni tez yetişsinlər deyə kimyəvi maddələr, süni qidalar, kimyəvi maddələr, hətta əlavə ilə müəyyən dərmanlar əlavə ilə. Bunlar da ki, əlbəttə ki, bu toyuğun ətində toplanır, hər hansı bir hissəsində toplanır və biz qəbul edəndə təbii ki, onlar daha çox bizim üçün zərərlidir. Nəinki ev şəraitində təbii qidalarla, təbii otla, təmiz suyla qidalar, yəni dərmansız, hər hansı bir preparatsız qidalanan toyuqlar. Əlbəttə ki, seçəndə buna fikir vermək lazımdır. Toyuğun faydalarından danışdıq. Bəzi vaxtlar nə vaxt bizə ziyan verər, ondan da danışdıq. Necə seçilməlidir, necə hazırlanmalıdır, onu da dedik. Yaşamaq Gözəldir proqramını izləyirsiniz və biz reklamları izlədik. Hazırda isə Sağlam Olaq bölməsinə keçid olacaq. Bugünkü mövzumuz da çox maraqlı, düzgün qidalanma ilə bağlı danışacaq. Çünki yeni il süfrələri çox gözəl şəkildə bəzənən zaman insan kənarda qala bilmir bu yeməklərdən və istəyir ki, hər bir yeməyin dadına baxsın. Və bu zamansa biz sağlığımızı təhlükəyə atırıq və narahat hiss eləyirik özümüzü. Nə etmək lazımdır ki, belə olmasın? Bunu isə bizə Leyla Əmrova söyləyəcək. Sağlam Olaq bölməsinə keçid alırıq. Sağlam Olaq bölməsindəyik artıq və mən bir az öncə mövzunu da söylədim. Bugün biz düzgün qidalanmadan danışıq və istəyərdim ki, auditoriyamızdan xahiş edeyim. Sizin alqışlarınızla infeksionist, aparıcı həkimimiz Leyla Əmrahovanı bura dəvət edirəm. Xoş gəlmişsiniz, buyurun. Xoş gəlmişsiniz. Necə istəyirsiniz? Uzun müddətli görüşmür. Bəli. Necə istəyirsiniz? Çox yaxşı, çox əla. Bayrama hazırsınız? Sağ olun. Bəli, hazıram. Hansı şəkildə hazırsınız? Hədiyyələr almışsınız? Hələ yox. Evi bəzəmişsiniz bəs? Evi qismən bəzəmişəm. Sizin evdə kiçik yaşlı uşaq var. Bəli. Bu təhlükə doğurmur bu? Təhlükəli deyil. Düzdür. Nələr eləyirsiniz məsələn ki, uşağa təhlükəli olmasın, sağlamlığı üçün ziyan olmasın? Ona görə hələ yolka qurmamışam. Çünki bilirəm ki, yolka qursam o artıq bir neçə saatlıq dağılacaqdır. Uşaq biraz olduqda gərək yolkanı əl çatmaz bir yerə qoyasan. Bəli. Və yaxud belə ağır bir oyuncaqlar olmasın, uşaq götürür, atır və yaxud sındırır, belə bir şeylər, bəli. Bəs uşağa oyuncaq alarkən, hədiyə alarkən nəyəsə diqqət edirsiniz ki, o keyfiyyətdə olsun və ya hansı brenddir, nələrə diqqət yetirirsiniz? Daha çox diqqət edirəm ki, oyuncaqda iti bir uc olmasın və yaxud saxsıdan olmasın. Daha çox yumşaq oyuncaqlara üstünlük verirəm. Yumşaq belə gəlincik və s. alıram ki, həm öz üçün xətər yetirməsin, həm də ətrafdakıları biraz uşaq oyuncaqları alanda da fikir vermək lazımdır. Bəli, biz evə danışmışdıq, görməsin, bəli, yaxud onu uşaq udası xırda bir düymə və s. bəli olmasın, iti bir şey olmasın, saxsıdan olmasın və s. ki, uşaq həm özünə, həm də kənardakıları xətər yetirməsin. Bayramlar bir-birinə qarşı bir daha qeyd edirəm. 31 dekabrda biz Dünya Azərbaycanlılarının həmrəyliyi gününü qeyd eləyəcək, yeni ili qarşılayacaq. Bununla yanaşı isə bizim üçün bugün sabah bayramdır, bütün Kanal S ailəsi üçün bayramdır. Çünki tamaşaçılarına hər zaman hamıdan yaxın olan Kanal S-in sabah 4 yaşı tamam olur. Və inşallah uğurlarımız, nailiyyətlərimiz çox az. Bu illər keçidicə nailiyyətlərimiz, uğurlarımız da inşallah çox olacaq. Bugünkü bizim Sağlam Olaq bölməsinin mövzusu düzgün qidalanmadır. Yeni il gəlir, sevinirik, hər şey yaxşı olacaq, amma bəzi vaxtlar biz özümüz təhlükəni öz əlimizlə gətirib özümüzə yaxınlaşdırırıq. Nələr yemək lazımdır düzgün qidalanmaq üçün, sağlam olmaq üçün? Bəli, ilk növbədə mən də sabah sizin kanalın 4 yaşı tamam olur. Bu münasibətlə kanalın bütün işçilərini təbrik edirəm və yeni il münasibəti ilə bütün efir qarşısında olanları, hətta efir qarşısında olub bizə baxmayanları da təbrik edirəm və arzu edirəm ki, 2013-cü hər kəs üçün uğurlu bir, uğurlu, gözəl bir il olsun. Mən qeyd edeyim ki, biz Kanal S ailəsi deyirik, Kanal S-in əməkdaşları söylüyürük. Bizim aparıcı həkimlərimiz də bizim əməkdaşlarımızdırlar artıq. O qədər doğmalaşmışıq ki, yəni artıq qonaq biz onlara söyləmirik. Yəni ailəmizdən bir parçadılar onlarla, yəni bizim mən elə fikirləşirəm ki, elə bir münasibətimiz yaranır. Bütün kollektivimiz, bütün Kanal S sizi çox sevir. Çox sağ olun. Necə düzgün qidalansınlar? İndi isə düzgün mövzumuza keçək, yəni düzgün qidalanmaya. Düzgün qidalanma ümumiyyətlə hər yaşda, hər birimiz üçün həm enerjidir, həm gözəllikdir, həm də sağlamlıqdır.
yəni gözəllik və sağlamlıq dedikdə həm qadınları bildiyimiz üçün, ümumiyyətlə nəinki qadınlar üçün, həm də bütün insanlar üçün əsas faktordur. Gözəllik və sağlamlıq. Yəni sağlam qidalanma, düzgün qidalanma, vaxtı-vaxtında və yaxud deməli qidalanma insanın itirdiyi enerjini bərpa edir, bərpa etməkdə kömək edir. Yəni insan bildiyimiz üçün gün ərzində müəyyən bir enerji itirir. Və bu enerjini bu qida ilə bərpa etməlidir. Bundan başqa düzgün qidalanma orqanizmin öz funksiyalarını yerinə yetirməkdə bizə kömək edir. Ümumiyyətlə düzgün qidalanmanın 3 əsas qızıl qaydası var, belə deyək. Birinci qızıl qayda nədir? Vaxtı-vaxtında eyni vaxtlarda qidalanma. Məsələn, bu çox önəmli, rejim. Bəli, qidalanma rejimi. Məsələn, səhər yeməyi əsasən 7 ilə 9 arasında olduqda daha yaxşı olur. Və səhər yeməyi, nahar yeməyi və şam yeməyi. Və bu birinci, əsasən 3 dəfə bizim rejim belədir ki, qidalanma 3 dəfə olur. Mən bir şey qeyd edim, bax o qəlyanaltılar var, hansı ki, məsələn, söylürlər ki, səhər yeməyini yedikdən 2 saat sonra bu qəlyanaltı qəbul edilməlidir. Olur. 3 əsas qida və yanaşı köməkçi qidalar. Bu zaman söylürlər ki, çərəz qəbul etsəz daha yaxşı olur, badam, qoz. Deyəsidim, bəli, qəlyanaltı da bu 2-ci səhər yeməyi adlanır. Bu da faydalıdır, amma yenə də yetərincə yemək lazımdır. Yəni, həddindən artıq və yaxud da çox yemək məsləhət deyil. Bəli, əsasən çərəzlərdən dediyiniz kimi istifadə etsə daha yaxşı olar. Yəni, ağır yeməklər? Ağır yeməklər yox, bəli. Deməli, səhər yeməyini birinci danışmaq istəyirəm. Səhər yeməyi, çox insanlar səhər yeməyindən imtina edirlər. Bu çox səhvdir, çünki səhər yeməyi əsas, deməli, orqanizm üçün çox gözəl bir oyanışdır. Səhər yeməyi yeyərkən insanın bədəni maddələr mübadiləsi sürətlənir. Və səhər yeməyi deyək ki, mühim bir orqanizm maddələr mübadiləsinin yaxşı getməsi üçün mühim bir faktordur. Səhər yeməyi əsasən nə olsa yaxşıdır. Bunun üçün yulaf yarmasından istifadə etmək daha yaxşıdır. Həm tez doydurur, həm də yəni tez doyuruq, həm də həzmə yaxşı kömək edir. Yumurtadan istifadə etmək olar, suda bişmiş və s. Amma yumurtadan 50 yaşından sonra diqqət etmək lazımdır. Çünki bir dəfə belə bir mövzu da olmuşdur ki, 50 yaşından sonra tərkibində xolesterin çox olduğu üçün həftədə 2 dəfə və s. yemək kifayət edir. Amma bu yaşa qədər gündə bir ədəd suda bişmiş yumurtanın yəni faydası vardır ki, faydası daha çoxdur. Sonra səhər yeməyini qeyd etdim. Səhər yeməyi yiyən şəxslərdə əsasən öd daşının əmələ gəlməsi daha az olur, yəni faydalıdır. Sonra ki, ümumiyyətlə, qida bölgüsü... İçilərdə də yaxşı süd olar yəqin ki, meyvə şirələri təzə çəkilmiş. Bəli, təzə çəkilmiş meyvə şirəsi, süd, çünki kalsiumda və s. zəncirindir. Bir də ümumiyyətlə, qida bölgüsü olarsa, bölgü belədir ki, səhər yeməyi ümumi qidanın 30%-ni təşkil edir. Nahar yeməyi 50%-ni təşkil edir, şam yeməyi isə 20%-ni təşkil edir. Buradan göründüyü kimi, nahar yeməyi daha çoxdur, şam yeməyi daha azdır. Hətta belə bir məsəl var ki, səhər yeməyini özün ye, bəli, gürurta dostunla, axşam yeməyini isə düşməni. Amma biz məsələn də bir çox hallarda görürük, faizlərə diqqət yetirsək, bizdə səhər yeməyi 0, günorta yeməyi 0, axşam yeməyi. Çox vaxt bu, ne deyim, şəki itirmək istəyənlər, arıqlamaq istəyənlər elə fikirləşirlər ki, səhər yeməyini yeməmək, onların arıqlamağı üçün bir bir səbəbdə, ancaq bu əksinə olur çox, çünki səhər yeməyini yemirlər bütün günü ac qala və nahar daha çox artıq yeyirlər və həddindən artıq yemək ilə özü onların kökəlməsinə səbəb olur. Yəni, səhər müəyyən qədər yesələr, əslində nahar o qədər də çox yeməyə ehtiyac qalmaz. Və səhər yeməyi, bəyək dediyim kimi, maddələr mübadiləsini sürətləndirir. Bu da orqanizmə bəli xeyirdir. Həm də yemək yeməmiş, məsələn, hər hansı bir iş dalınca gedirsək, halsız oluruq, narahat oluruq, amma yeyib çıxdıqda özümüzü tox hesab edirik. Daha enerjili oluruq, belə deyək. İşimizə daha yaxşı bir şəkildə adaptasiya oluruq. Dedik ki, birinci, o üç qızıl qaydadan birincini dedik ki, düzgün rejimlə yemək. İkinci qızıl qayda minimal qida ilə kifayətlənməkdir. Yəni,
yani otururuk süfreye. Çok insanlar o yemeği doyunca onu tam doymamış o süfreden durmur. Ama zaten gözü doyur, gözü doymur yine de yiyor. Yani böyle bir şey var ama süfreden yani tam doymamış ayrılmak lazımdır. Yani minimal, yani böyle insanlar, bazı pehriz tutan insanlar özlerini bir gıdadan mehrum edirler. Hiç ne yemir. Aslında insan üreği ne istiyorsa onu yemelidir ama az kederince. Bəli, minimal qida ile kifayetlenmelidir. Yani az bu sebebi de ondan ibarətdir ki, yani doyma signalları bir qədər geç çatır. 20 dəqiqə geç çatır. Daha çox çeynəyəndə yemək, yani daha gec gec yeyəndə sanki tez doyuruq. Yani az bir şey yedik ki doyuruq. Gedir, bəli. Doyma signalı 20 dəqiqə jaləçim söylədiyin için geç çatır belə. Hatta yemək yeyərkən hər hansı bir qonşu tutaqçı çağırır və yemək yeyib qurtarmamış gedirsən, qaydanda artıq yemək istəmirsən. Çünki artıq beynə çatır ki, doyma hissi çatır. Bəs yeməyin yanında məsələn su əla onu qeyd edəcəm, ardıcılığı bir qədər sonra deyəcəm. Yəni o suyu vesairə qeyd edəcəm. Bir də üçüncü qızıl qayda yeməyi çox çeynəmək. Çeynəyib sonra yemək. Hətta Yaponlarda belə bir misal var ki, suyu da çeynəyin sonra udun. Hətta suyu bəli. Hərada elə belə bu. Yəni bu məcaz mədədir. Yəni ki, yeməyi çox həddindən artıq çox çeynəmək lazımdır. Həm çox çeynəyəndə tez-tez yeyilmir, yəni az yeyilir. Həm də qida daha yaxşı həzm olunur. Artıq yəni orqanizmə güc düşmüş. Mədəyə artıq o tam xırdalanmış, çeynənmiş halda gedib çatır. Üçüncü qızıl qayda da budur. Sonra indi qidanın bayram gəlir, bayram süfrəsi bildiyimiz kimi çox zəngin olur, artıq orada şirniyyat olur, plov olur, ət olur, hər şey olur. Bəlkə elə vaxtı da əgər imkan varsa, bağlana biliriksə mətbəxə bağlanaq. Mətbəxə bağlanaq, bax orada plov hazırlayırlar. Qeyd edim ki, biz həmişə söyləyir, həkimlərlə danışan zaman söyləyirlər ki, belə yağlı yeməklər olmaz. Biz həmişə plov hazırlayırıq, danışıb söhbət edirik, sonra o plovu özümüz yeyirik. Bayram süfrələrinin əsas bəzəyi. Salam Zümrüt. Hər vaxtın xeyir bir daha. Çox sağ ol, bir daha salam. Zümrüt, artıq biz demək olar ki, aşımızın suyunu qoyduq, düyümüzü də içərisinə Muxtar xanım tökdü və xatırladım ki, tamaşaçılarımıza biz toyuğumuzu suya qoyub bir dəfə qaynatdıq və indi suyunu artıq dəyişəsik, kəfini götürüb suyunu dəyişirik. Çünki istərsəniz indinin bu hazır toyuqlarda nə desən kəf olur və istəyirik ki, bir dəfə qaynadılsın və atılsın. Xatırladım ki, tamaşaçılarımıza biz əvvəldən də toyuğumuzu qaynar su ilə təbii ki, yumuşduq. Qaynar su ilə yuduqdan sonra onu belə bir dəfə suya qoyub qaynatdıq və artıq suyunu atıb, yəni kəfini həm də suyunu atıb, yenidən isti suya qoyub onu pişirəsik və çıxıtmamızı hazırlayasıq. Suyu atılmayasıq, kəfini süzəsik yox. Aha, kəfini də süzəsik. Məxbəxtimiz var orada, yuduq, gətirdik. Efirdə, cəmaatın qabağında doğradıq, qazana qoyduq. İndi çəpi süzüləsidir. Çəpini qaynandı bir burun. İndi çəpini süzür, suyunu süzücük, çəpini götürücük. Bəli, çəpini götürəsidir. Suyu özün suyu qalasıdır. Aha. Musa xanım, artıq bizim düyümüz orada pişir. Siz sizə tamaşaçılarımıza onu da göstərək. Qaynamış suya düyümüzü tökdük və tez-tez də qarışdırırsan ki, düyüb bir yerdə qamırlaşmasın. Bəli. İndi isə tamaşaçılarımızı artıq xatırladaq. Biz toyuqdan istifadə elədik, düyüdən istifadə elədik, yumurtadan istifadə elədik. Bundan əlavə qatıq, yağ və hildən istifadə edirik. Biz artıq düyümüzü qoyduq pişməyə. Toyuğumuz demək olar ki, pişib bir hissəsi, suyunu, kəfini götürdükdən sonra onun içərisinə digər ədviyyatlarımızı da əlavə edəyəsik və artıq çıxırtmamız da hazır olacaq.
biz söhbətimizi devam edirik. Plovun hazırlanması prosesi ise devam edir. Geri gelmişken bir söz de deyim. Bizim cemaatda bir de böyle bir şey var ki, yemeğini yeyir, sonra meyve kabını getirir, artık meyve yeyir. Bu çok yanlıştır. Çok... Çünkü meyveni yemekten sonra... Meyve... Yaşı olsa meyve yemekten evvel yemek. Evvel, bəli. Bayağı geydilerdim, bir seçen sok veya meyve de olar bunun yerine. Yani meyve yemekten evvel yedir. Çünkü meyve daha... özü aslında tez bir zamanda həzm olur. Ama biz yemekten sonra yeyende. O qidanı çürüdür artık. Yani qida geç həzm olunur, meyve tez həzm olur. Ve meyve həzm olunub qidanı çürür. Yani o qida artık bizim orqanizm tarafından həzm olunmuş. Hiç bir xeyir qalmır. Əksinə ziyanlar, fəsadlar verə bilər. Ve bu da bir yeni məsələdir ki, meyveni... Dördüncü qızıl qayda bunu da biz əlavə eləyək. Bunu da biz əlavə eləyək. Biz dört qızıl qaydanı söylədik düzgün qidalamayla bağlı olarak. Təşəkkürümü bildirirəm sizə. Qeyd edeyim ki, bayramları qeyd edəcək. Sizi, ailənizi, uşağınızı təbrik edirəm. İnşallah bu il sizə daha düşərli olar, daha xeyirli olar sizin üçün. Və biz artıq sağolaşmalıyıq, sağlam olaq bölməsini bitiririk. Xəbərlər, informasiya proqramına keçid alırıq. İkinci saatımızı mütləq izləyin. Dünyası rubrikasına keçid almaq istəyirəm və uşaqların rəqsini izləməyə dəyər. Uşaq Dünyası rubrikasında, Uşaq Dünyası rubrikasında biraz önce mən söylədim ki, uşaqların rəqsi olan marağından danışacaq və daha çox yəni söhbətə yer ayırmayacaq, sadəcə uşaqlarla söhbətimiz olacaq. Daha çox biz bugün çalışmışıq ki, rəqslərə yer ayıraq. Bir saylı uşaq musiqi məktəbinin rəqs kollektivi olacaq qarşınızda və onlar üzümçülər rəqsini ifa edəcəklər. Buyurun uşaqlar. We'll be right back.
Əgər rəqs qrupu hazırdırsa, mən istəyərdim ki, rəqs qrupu şənlik rəqsini sizə təqdim eləsin. Buyurun uşaqlar. Təşəkkür edirəm. Bir daha bütün Azərbaycan xalqını yeni il münasibəti ilə qabaqdan gələn dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə yeni il münasibəti ilə təbrik edirəm və sabahsa biz 4 yaşımızı qeyd edirik. Bu münasibətlə də bütün Kanal S kollektivini təbrik edirəm. Sizə öz işinizdə müvəffəqiyyətlər, nailiyyətlər arzulayıram. İnşallah həmişə sükanı belə saxlayarsınız.